Bismillahirrahmanirrahim ve bihi nestaîn. Rabbi yessir ve la tuassir, sehil aleyna ve temmin bil hayr ya rabbel alemin. Allah'ın selamı olsun siz aziz, değerli, mühterem, bizi izleyen her bir kese. Allahımıza sonsuz həmdlər, sənalar olsun ki, bu rəhmət, bərəkət, məğfirətlə dolu olan bir ayda ona ibadət edib, oruc olmağı və dua etməyi bizlərə nəsib etmiş. Doğrudan da, əziz tamaşaçılarımız, biz bu günlərimizin şükürünü Allahımıza nə qədər etsək, yenə də azdır. Ümumilikdə şükür edənlərin sayı etməyənlərə nisbətdə azlıq təşkil edir. Allah Teala Qur'an-ı Kerimdə buyurur: "Və qalilun min ibadiyə şəkur." Bəndələrim içərisində mənə şükür edənləri azdır. Çalışaqın o az zümriyə, o az dəstəyə bu rəhmət, bərəkət, məğfirət dolu olan bir mübarək Ramazan ayında adımızı yazdıraq. Bildiyimiz kimi neçə gündür biz silsiləvi olaraq Peyğəmbərimizin Şaban ayının sonuncu cümə xütbəsi, Şabaniyyə xütbəsi ilə ki məşhurdur, o xütbənin izahında, şərhində danışırıq və bu gündə siz əzizlərimizlə məhz həmin o tarixi xütbənin bir cümləsi haqqında danışacaq. Gəldik, yetişdik. Bu ay elə bir aydır ki, Peyğəmbərimiz buyurdu, dua okun fihi mustacabun. Keçən söhbətimizdə, verilişimizdə biz duanın necə qəbul olması və duanın qəbul olmasına mani olan səbəblər haqqında danışdıq. Və xütbənin davamında Peyğəmbərimiz buyurur, فَاسْأَلُ اللّٰهَ رَبَّكُمْ بِنِيَّاتٍ صَادِقَةٍ وَقُلُوبٍ طَاهِرَةٍ اَنْ يُوَفِّقَكُمْ لِسِيَامِهِ وَتِلَاوَةِ كِتَابِهِ Xütbə çox açıq aydın, izahlı bir şəkildə, mənası tam aydın olunacaq bir şəkildə söylənilmiş. Peyğəmbərimiz buyurur, فَاسْأَلُ اللّٰهَ رَبَّكُمْ بِنِيَّاتٍ صَادِقَةٍ وَقُلُوبٍ طَاهِرَةٍ Sizin Rəbbiniz olan Allahdan pak qəlblərlə və sadiq, düz, dürüst, doğru olan niyyətlərlə istəyin ki, اَنْ يُوَفِّقَكُمْ لِسِيَامِهِ وَتِلَاوَةِ كِتَابِهِ Yəni, sanki bu ayda biz Allahdan paç qəlblərlə və tam, dürüst, düzgün niyyətlə Allahdan nə istəyək, hansı duanı diləyək? Peyğəmbərimiz buyurur ki, ilk öncə bunu istəyin ki, ən yuvaffiqəkum lisiyamihi və tilavati kitabihi. Bu ayda Allaha oruc ola bilək, Allah üçün oruc tuta bilək və Allahın səmavi kitabı olan Quran-ı Kərimdən oxuya bilək. Baxın, əzizlərim, duanın qəbul olması üçün şərtlərdən biniyyatin, sadiqətin və qulubin tahirətin deyə Peyğəmbərimiz buyurur. Yəni, ilk öncə insan gərək qəlbini təmizləsin və qəlbini pakiləsin. Hətta Musa Peyğəmbəri Allah Teala Turi Sinada buyurur, Ya Musa, Ud'uni bil qalbin naqiyyi vel lisani sadiq. Məndən bir şey istədikdə, dua etmək istədikdə, pak, təmiz qəlb və düzgün olan bir dillə, lisani sadiqlə məndən istədiyi. Bu məzmunda Əmirül Müminin Əli ibn Əbi Talib əleyhissalamın da kəlamı var ki, Həzrət buyurur, "Və xeyru duayı ma sadara ən sadrin naqiyyin və qalbin naqiyyin." Duanın özündən daha əhəmiyyətli, daha mühüm olanı necə bir qəlbdən onun pərvaz etməsidir.
necə bir qəlbdən onun çıxmasıdır, baş verməsidir. Əmirül Müminin Əli əleyhissalam buyurur ki, duanın ən xeyirlisi və ya ən xeyirli dua masadara ənsadrin nəqiyin və qəlbin nəqiyin. Paç, təmiz bir qəlbdən dua çıxsın. Yəni, duanın özü ilə yanaşı necə bir qəlbdən çıxması da bir o qədər əhmiyyət kəsb edir bizim din və İslam baxımından. Və ikinci, bu qəlbin saflığı ilə yanaşı, dua edərkən ilk öncə Allaha həmd edərək, səna edərək və sonda Peyğəmbərə hədislərdə varımızdır, Peyğəmbər və Əhl-i Beytinə 3 salavat yollamaq, çəkməklə həmin duanın qəbul olma səbəbləri kimi, şərtləri kimi də göstərilir. Və duanın ədəb qaydalarından adab-ı dua deyiləsi əxlaq kitablarında keçir. Onlardan biri də dua edərkən üzü qibliyə dayanmaq, üzü qibliyə duraraq dua etmək və hacətini, istəyini dilə gətirmək tövsiyə edilmiş. Və duanın ədəb qaydalarından biri də tövsiyə olunub ki, dua etməzdən öncə Allah yolunda sədəqə verəsən, yoxsul, imkansız insanlara sədəqə verdikdən sonra dua etməyə başlayasan. Bildiyimiz kimi, Allah Teala məhz Ramazan ayında bizim dualarımızı eşitmir. Yəni, hər bir zaman bizim duamızı eşidir. Amma bu ayın özəlliyi və gözəlliyi ondadır ki, bu ay birbaşa insanın ruhunun saflaşması ilə bağlıdır deyə, bu ayda Allahdan Peyğəmbərimiz buyurur, istəyin ki, bu ayda oruc ola biləsiz və onun üçün Qur'an oxuya biləsiz, Qur'anı tilavət edə biləsiz və duanın da vaxtı, zamanı daha mühümdir. Tövsiyə olunub ki, bizlərə dua yağış yağarkən edilsin, yəni daha tez Allahın rəhmət qapıları açıq olduğundan yağış yağarkən edilən dua daha tez qəbul olması var. Cümə axşamları Qur'an oxunan vaxtı və yaxud iftar vaxtı iftarını açmazdan öncə bu rəhmət, bərəkət, məğfirətlə dolu olan ayda dualarını et, hacətlərini dilə, sonra iftarını aç. Və Qədir gecəsində və xüsusilə səcdə halında dua edilməsi bir neçə yerdə tövsiyə olunub, onlardan da ən xüsusi səcdə halında edilən duanın qəbul olması məsələləri də İslamda mövcuddur. Və baxmış olsaq, hətta Allahdan dua etməyi belə istəmək lazım. Bəzən görürsən, niyə görə Peyğəmbərimiz xütbəsində buyurur ki, Allahım, bu ayda mənə sənə oruc olmağı tövfiq əta etkinə, mənə o fürsəti, o imkanı qazandır, o fürsəti ver ki, mən bu ayda sənin üçün oruc ola bilim. Baxın, bəzən görürsən, heç bir xəstəliyi olmayan bir insan, amma nəfsi qarşısında aciz qalaraq, nəfsinə hakim ola bilmədiyi səbəbdən acılığa dözə bilmirəm və yaxud da ac qalarkən çay içmədikdə başım ağrıyır və yaxud xüsusilə siqaret çəkənlər, siqaretə aludə olan insanlar, məsələn, gün ərzi siqaret çəkməsəm mən qala bilmərəm, dayana bilmərəm ifadələri ilə, baxın, heç bir xəstəlik yox, amma nəfsinə hakim ola bilmədiyindən oruc ola bilmir. Allahın əmrini o oruc ki, İslamın rükünüdür, sütunudur. İslamın 5 rükünü var, onlardan biri də orucdur. Təsəvvür elə, evin sütunu olmadıqda necə faydası olmaz və yaxud da ki, məsələn, 4 sütundursa, biri olmasa, təbii ki, onun ziyan və zərərini insan görəcək, yaşayacaq. Və oruc da dinin sütunudur deyə burada oruc olmağı. Bəzən görsən, fiziyoloji cəhətdən bəzi insanlar qüsurludur, amma oruc olmağı Allahdan istəyir.
bəzilərinin heç bir qüsuru yox, narahatlığı yox, amma oruc ola bilmir. Ona görə burada biz Allahdan istəməliyik ki, Allahım, bu ayda mənə oruc olmağı nəsib etkinən. Yəni, təbii ki, digər aylarda da oruc tutmağın faydası var. Amma Ramazan el-Mübarəkdə Allahın əmridir deyə və oruc ki, sübh azanından axşam azanına dək, məğrib azanına qədər o orucu pozan 9 və ya 10 səbəbdən özünü qoruması ilə, saxlaması ilə insan Rəbbinə, öz Allahına təbii ki, əmrinin itaətində, icrasında olması ilə öz bəndəlik borcunu, öz bəndəlik vəzifəsini yerinə yetirir. Bildiyimiz kimi, əxlaq kitablarında əxlaq ustadları orucu 3 qismə bölüblər, orucu 3 növə bölüblər. Onlardan birincisi ümumi oruc, ikincisi xüsusi və üçüncüsü xüsusinin xüsusu, yəni xassul xass deyərək keçərlidir. Bildiyimiz kimi ümumi oruc anlamı hər bir kəsin tuta biləcəyi yalnız və yalnız zahirdə, insanlar arasında, Allahla özü arasında orucu pozan səbəblərdən özünü qoruması ilə. Yəni, bu, hər kəsin, hər bir oruc tutanın rahatlıqla tuta biləcəyi bir halıdır. Amma ikincisi, birincisindən bir az da məqamca üstün və fərqli olan budur ki, hətta insanın gözü də, qulağı da, bütün bədən üzvləri belə, əli, ayağı belə orucluq zamanında Allahın haram etdiklərindən uzaq olmalıdır. Bu, xüsusi oruc olanların orucudur. Hətta tarixdə var, Ramazan el-Mübarək ayında bir gün Ağa Rəsulullah Məscidin Nəbi Peyğəmbər Məscidindən çıxarkən bir xanımın öz kənizinə xoşa gəlməyən bəzi sözlər, ifadələr işlətdiyini eşidir və Peyğəmbər qapını döyərək həyətə daxil olur və kuli, vaşrəbi, onun yeməsi üçün, içməsi üçün mayi və xurma təklif edir. Deyir orucunu, buyur, yeginən, içginən və bu qadın Peyğəmbərə buyurur, ya Rasulallah, ənə saimətün, mən orucam, oruc halın deyəm və Peyğəmbər buyurur ki, oruc olmaq təkcə yeməkdən, içməkdən özünü qorumaq demək deyil. Əgər sən oruc olduğun halda xoşa gəlməz ifadələri ağzına alaraq öz himayəndə olan kənizinə bu ifadələri işlədirsənsə, bu yalnız ac və susuz qalmaqdan başqa bir şey deyil. Yəni, oruc olarkən hətta gözünə, qulağına, dilinə, əlinə, ayağına göz naməhrəmə baxmamalı, qulaq qeybət eşitməməli, ağız böhtan və qeybət sözlər danışmamalı, ayaq Allahın haram bildiyi məkanlara, məclislərə qədəm atmamalı, o yerlərdə iştirak etməməli. Bu, ikinci növdür və üçüncü növ orucsa xassul xass deyərək, siyamul xass, xas, yəni ən xüsusi o övliyaullah, ovsiyaullah, Allah vəlilərinin, Allah dostlarının orucudur ki, onlar hətta fikirlərində belə, çünki duanın məzmununda ki, biniyyatın sadiqətin və qulubin tahirə, Allahdan bir şey istədikdə pak, təmiz qəlblərlə və sidq niyyətlərlə, təmiz, dürüst niyyətlərlə Allahdan istəyin dedikdə, üçüncü oruc növü isə hətta onlar fikirlərindən belə, zihinlərindən belə bir günah olan bir şeyi keçirmirlər. Və Allahdan diləyək, Allah bizi bu mübarək, rəhmət, bərəkət və məğfirətlə dolu olan bir ayda onun üçün hətta fikrindən günahı belə keçirməyəcək qədər
həqiqi oruc olanlardan bizi qərar versin. Amin ya Rabbəl aləmin.